Na Elvar Məmmədyarovdan çox maraqlı bir xəbər gəlib. Elvar Məmmədyarov Azərbaycanın xarici işlər naziri olub. Uzun müddət və 4.5 milyonluq ev qalma qalığıyla ölkə gündəminə gəlib və ə, hələ də o vəzifədə qalır və təəssüf ki, hələ də o vəzifəni daşıyan Leyla Abdullayeva mətbuat xidmətinin rəhbəri bu nazirin şəxsi işi idi demiş. Oradan ayrıldı keçdi. Elmar Memətyarov tribunağa çıxdı və danışdı. Və həmin 4.5 milyon manatın, dolların şəxsi işi olduğunu təsdiqladı. Leyla Abdullayevanın üzərindən o zan götürüldü. Əslində Elmar Memətyarovun o 4.5 milyon dollar haqqında danışması Bunun Leyla Abdullayeva verdiyi tapşırığın əsasında Leyla Abdullayeva-nın açıqlama verməsini səbəbi imiş. Yəni Elmar Məmmədyarov Leylaya belə bir açıqlama verdiyibmiş. Özü deyibmiş. Nazir olaraq tapşırıq veribmiş. Bu ortaya çıxdı. Məsələ nədir, əziz tamaşaçılar, mən sizə biraz təfərrüatımla aspolitika.info-dan xəbəri oxuyacağam. Nyu Yorkda sabit nazirin 4.5 milyon dollarlik şəxsi işi, təbii ki, dırnaqda və ya Nyu Yorkda 2 mənzili necə aldı? Hər iki evladı məmənzil almışam. Bu demək deyin ki, mən çamadanda pulu götürüb Nyu Yorka apardım və mənzil aldım. Kim buna deyir ki, sən Nyu Yorkda xarici işlər naziri çamadanlarda doldurdun, götürdün, Nyu Yorkda mənzil aldın. Nyu Yorkda pul aparmadan mənzil almaq elə asandsa, elə birini də vizalarda Nə var ki, elə bizə gələrək, orada elə deyək ki, 2.5 milyon dollarlıqda Miami-də bizə bir ev verin. Bunu Sabih Xarici İşlər Naziri Elmar Məmmətəyarov Bakı TV-də yayımlanan Üzbə Üzb verilişində qonaq olarkən 4.5 milyon dollarlıq mənzil alınması ilə bağlı sualı cavablandırarkən deyib. O bildirib ki, mənzil alınması ilə bağlı New York banklarından biri ilə 1 bir il təmasda oldu. Bu bank vasitəsilə mən danışıqlar aparmışam. Hər bir dolların hesabatı var. Bankın mənə köçürmələrə icazə verdiyinə dair evdə 5 kq kağız var. Mənzilləri almışam. İnanıram ki, bu pis hərəkətdir. Böyük oğlum mənimlə buradadır. Kiçik oğlum isə nöytdə yaşayır. Bir ata kimi gərək mən də övladlarıma mülk alım. Necə təbii, nə qədər gözəl. Nə qədər biz bir ata kimi gərək mən də oğlanlarına mülk alım. Amma nə ilə? neçə oğru bir ata kimi yoxsa doğru bir ata kimi <coughs> sual da bu oğruluqdadır və doğruluqdadır. İnformasiyanı oxuyuram, davam edirəm. Qeyd edirəm ki, Ervar Məmmədəyovun dediklərinə çətinliklə də olsa o anlaşılır ki, Bakıdan bankla Nyu Yorkdakı hansısa bank banka pul köçürüb, həmin pulla da vergisini ödərək kiməncə alıb. Bu zaman abş bankın Əbş bankının pulun mənşəyi ilə bağlı suallarına da cavab verib. Yəni pul mənşəyini izah eləyə bilib Amerika banklarına. Cavanşir Feyziyevin günə düşmüyüb Elmar Məmmədyarov. Bunu demək istəyir informasiya. Ancaq sabiq nazir, yenə də Azərbaycan iqtisadiyyatını 4.5 milyon dolları haradan əldə etdiyini açıqlamağa ehtiyac duymur. Şəxsi işimdir deyərək ötüşdürməyə çalışır. Halbuki Ermar Memetyarov Nyu Yorkda mənzilləri nazir işləyərkən aldığından xalqa bunun hesabatını verməyə borcludur, as politika info yazır. Əgər 4.5 milyon dolların mənşəyi ilə bağlı Abış Bangana təqdim etdiyi sənədlər saxta deyilsə, açıqça 4.5 milyonu hardan əldə etdiyini açıqla, 4.5 milyonu hardan əldə etdiyini ictimaiyyət də bilsin, sayt səslənir. Elmas <coughs> Memetova. Yəni bu birincə normalça keçirilməlidirmi? Yaxşı. Yəni siz Eldar Həsənovu tutubsuz qoyubsuz içəri. Və äh e, mədəniyyət nazirliyinin tələbə e, idarə rəislərində əvvəlcə tutsuz qoyduz içəri, sonra hamısı getdi. Mədəniyyət nazirinin, deyək ki, Xarici İşlər Nazirliyinin e, o o idarə rəisləri milyonlarla pulları mülkməyin üzerində, üstündə həbs olunub. Elə Bədəniyyət Naziri idi, elə digər nazirliklərdə də, elə digər icra hakimiyyətinin başçılarında da. Yəni 300.000, 400.000, 500.000 hesabınla Əbulfəz Qarayevin nazirliyində baş verən prosesdə biz bunu gördük. Adamlar var idi. <coughs> Yaxşı, 4.5 milyon manata cənab nazir ev alıbsa oğlanlarına o da deyir, hər bir ata kimi mən övladlarıma mülk aldım çünki Artıq kimi Azərbaycanın Xarici İşlər Nazirliyi kimi kritik bir postda olan adam niyə Amerikada mülk alır? O işin ayrı bir sorun, so sualıdır. Ee, və niyə bu ölkənin bütün məmuriyyət korpusunun övladlarının hamısı Amerika, İngiltərə, Fransa, Almaniyada bu övladlarına iş e, villa alır, yer alır? Niyə siz övladlarınızı bu ölkədən kənara çıxardıq, mülkü kənarda alırsız? Niyə mülk sizin dedəbaba torpaqlarınızdadır və Azərbaycanda alınmış? Və bu işin bir tərəfi. E, söhbət milyonlardan gedir. Bu milyonlar necə gedir burdan? Niyə ölkədən milyonları çıxarırsınız? Necə olur? Mən dəfələrlə demişəm. Siravi insanlar 1000, 2000 manatı ölkədən çıxarda bilmir, amma sən 4.5 milyon manatı çıxarıbsan. Xarici İşlər Nazirliyinin maaşı nə qədərdi? Dolları çıxarıbsan. Xarici İşlər Nazirliyinin maaşı nə qədərdir? Xarici İşlər Naziri maaşı müddətində. Elmar Məmmədyarovun digər obyektləri varmı bilmirəm. Yəni 4.5 milyon manatlar verib villa aldığını adam özü etiraf elədi. Sorluşturma başlamalıdırmı? Araşdırma başlamalıdırmı? Mə? Məncə başlamalıdır. Amma belə də nə adam mərd mürdanə, indi bunu əgər mərd mürdanə demək olar ki, olarsa çıxdı dedi ki, bəli, almışam mən də atayam, mən də övladlarıma mülk alma haqqına sahibəm. Bəlkə bir mesaj idi Elmar Məmmətəyarovun bu danışığı. Bəlkə özündən yuxarıdakılara da mesaj idi, özündən aşağıdakılara da, "Heç xeyr ola, sən övladlarına hər şey ala bilirsən, mən ala bilmirəm." Yəni sən 100 milyon alırsan, mən də 4 milyon alanda. Yəni kimin nə qədər pulu var, o nisbətə alır da. O zaman biz dövlət olmaq funksiyamızı itirmirikmi, əziz tanışaşlar? O zaman hər kəs Elmar Məmmədteyarov kimi balalarına ev alma, mülk alma haqqına sahib deyilmi? Çoxlu suallar var. Hər halda Elmar Məmmədteyarov da bu suala belə dobra-dobra cavab verdi. Mən mülk almalıyam, normaldır. Nə pis bir şey eləməmişəm. 2.5 milyon da hardan sorursuz? Yəni o bir gündə qarşımıza çıxsa və ya digər dostlarımızın bax belə üzbə üzdə olduğu kimi qarşısına çıxsa, onu da sora bilərlər bəlkə. Bəlkə elə jurnalist o sualı orada verməli idi ki, nə ilə, necə hardan aldınız. Yəni bütün buların hamısı Azərbaycan cəmiyyəti tərəfindən sorğuulanmalıdır, yoxsa 4.5 milyon dollar Elmar Məmmədyarov və onun quruğu üçün normal pul ola bilər bizim üçün və Azərbaycan xalqının sadə kəsimləri üçün 4,5 milyon dollar çox böyük rəqəmdir. Əziz tamaşaçılar. Hər halda bu da Elmar Məmmətəyarovun fikri idi, düşüncəsi idi. Geriya qalır, artıq bilmirəm hüquq mühafizə orqanlarına ictimaiyyət də bunu bildi. Yəni 4,5 milyon manat dollar bizim nazirlər üçün elə-belə xırda para, işin görünən tərəfi